Bakı FM izleyiciləri, deməli hal-hazırda biz Nərmanov rayon məhkəməsindəyik və məhkəmə prosesi gedir. Deməli, bildiyiniz kimi Kanal 13 internet televiziyası məhkəməyə verilib. İddiaçı tərəf isə qarşı tərəf Fəzail Ağamaldı, Milli Məclisin deputatı. 26 ildir ki, Milli Məclisdə deputat seçilən, deputat postunu qoruyub saxlayan mı deyək, deputat postuna yələnən mi deyək. Fəzail Ağamaldı. Fəzail Ağamalı Kanal 13 internet televiziyasında gedən efirə görə, efirdə səslənən fikirlərə görə veriliş aparıcısını Arzu Məmmədov, Arzu Sayadoğlunu məhkəməyə verib, həmçinin də Kanal 13 internet televiziyasını ümumi şəkildə. Və Fəzail Ağamalının tələbləri budur. Kanal 13 internet televiziyasında Məmmədov Arzu Sayadoğlu tərəfindən mənim haqqımda söylənilən məlumatların yalan hesab edilməsi. 2. Kanal 13 və Məmmədov Arzu Sayadoğlu mənim haqqımda söylədiklərinin yalan və böhtan məlumatlara görə həmin verilişin növbəti buraxılışında məndən üzr istəməklə təkzib verməsi, təkzibin Kanal 13 və ya ona aid sosial şəbəkələrdə paylaşılması. 3. Cavab verilər Kanal 13 TV-nin və Məmmədov Arzu Sayadoğlunun mənim haqqımda yalan məlumatlara görə yaydıqları üçün dəymiş mənəvi zərərə görə hərəsi ayrı-ayrılıqda 20 min manat mənəvi zərər ödəməsini, maddi zərər ödəməsini tələb kimi irəli sürüb və Ana Vətən Partiyasının sədridir, həmçinin Fəzail Ağamalı. Ana Vətən Partiyasının işgüzar nüfuzuna dəyən zərərə görə də müəyyən qədər məbləğ tələb edib. Deməli, məsələ nədən ibarətdir? Fəzail Ağamalı haqqında mətbuatda bildiyiniz kimi bir çox proseslər gedib, həmin mətbuatda gedən yazılarda qeyd olunub ki, Fəzail Ağamalının Noxanda villası var, uşaq bağçası var, qızının adına, oğlunun adına villa var, evləri var, biznes şəbəkəsi var və ümumilikdə bu qədər biznes şəbəkəsi bir deputatın maaşı üçün deyil. Və haqlı olaraq da Kanal 13 internet televiziyası və həmçinin onun aparıcısı Arzu Məmmədov efirində bunları səsləndirib və istinad edib üstəlik digər media kanallarda səslənən gedən fikirlərə, məlumatlara istinad edib. Buna baxmayaraq Fəzail Ağamalı məhz Kanal 13 internet televiziyasını hədəflədi. Məsələ nədən ibarətdir? Məsələ ondan ibarətdir ki, hal-hazırda bilirsiniz ki, döyüş gedir. Azərbaycan tam olaraq müharibə şəraiti altındadır. Komendant saatlar tətbiq olunub və ordumuzun belə bir məqamda Azərbaycanın ən böyük internet televiziyası olan Kanal 13-ün sırf informasiya müharibəsində etdiyi fədakarlıqları bu yolla əngəlləməkdən ibarət deyil. Biz bunu bu cür qiymətləndiririk və mətbuat olaraq bunu qəti şəkildə istəyirik. Mən incənə hakimin bu köməkçi cavab veriləni ilə danışdım içəridə. Jurnalist həmkarlarımızı buraxmırlar içəri. Necəsiniz? Səslandırdı mı hakimdən? Hə, deyir, korona ilə bağlı, bu virus məsələsi ilə bağlı içəri buraxılmada problemlər var. Amma yenə də biz hakimdən xahiş eləyərik, həmkarlarımızın içəri keçməsi ilə bağlı. Hakimin özü bir qərar verər, köməkçi deyir, mənə sadəcə belə deyildi. Ona görə biz Arzu Bey ilə ikimizin birbirimizə veririk içəri faktik olaraq. Və sizlə məhkəmə prosesindən sonra görüşə biləcəyik. Bir iki cümlədə mən fikir bildirmək istəyirəm. Ümumiyyətlə, bizə heç bir görüntüsü kimi sənəd təqdim eləmədi. Sonuna dəlil ola və ya onun köməkçisi danışdırılır. Hakimdir, qanundan əsaslandırmalıdır, nəyə görə buraxılır. Koronavirusda sadəcə olaraq bir iddiadır. Burada bu qədər jurnalist var, mətbuat işçisi var. Ən azı biri içəri buraxılmalıydı. Görürsünüz ki, sərtləşdirmə də 3 gün sonra olacaq. Karantinin sərtləşdirilməsi 3 gün sonra olacaq. Amma yenə də 3 gün öncədən artıq bunları tətbiq eləməyə başlayıb. Məhkəmə binasına gəlmişik. Qanuna ən birinci əməl eləməli olan binada qanunu pozur. Hakim Solmaz Ədilova. Hələ ki, bu qədər. İndi məhkəmədən sonra baxaq görək məhkəmə olacaq, məsəkə olacaq, yoxsa məhkumə olacaq, onu sonra bilərik. Deməli, bizə 26 ildir millət vəkili vəzifəsini icra edən Fəzail Ağamalı bizi məhkəməyə verir. Məhkəməyə vermə səbəbi də odur ki, biz jurnalist fəaliyyətimizə uyğun olaraq
onun özünün etiraf elədiyi, oğlunun etiraf elədiyi əmlakları və mətbuata istinad edərək verilişimizdə hazırlamışıq. Bizim verilişimizdə hazırlanan məlumatlar qanunvericiliyə uyğun şəkildə deputatın, yəni demək ki, biznesə sahib olması qadağandır. Bu adam 26 ildir orada oturur, bilir, bilmir, öz problemidir. Buna əsaslanmışıq ki, dövlət başçısının sərəncamı var 2005-ci ildə hesabatlılıq, şəffaflıqla bağlı. 2005-dən bəri ən azı açıqlamalı idi ki, nə qədər mülkü var, nəinki 2005, 26 ildə hər il və ilk gəldiyi 0-cı gündən. Bu adam bunu açıqlamayıb, hər ildə açıqlamır. Oğlu etiraf edib ki, bəli, onların mülkü var, bağçaları var, xanım, qızı, Günay xanım, yəni bacısı, Fəzail müəllimin qızı, Günay xanımın adındadır. Bunlar etiraf olunub və bizi tamçı kimi, cavabdeh kimi çıxış məhkəmə verib. Əslində, əsil cavabdeh onun özüdür ki, nə əsasla bunları saymır sərəncamlar, qanunları, 26 ildə bilmədən bunlar və yaxud bilərək oturur və bizi cavabdeh kimi məhkəməyə qurur. İndi bu məhkəmə yox, məhsəkə olacaq, yəqin ki. Yəni, biz ona görə gəlmişik. Digər tərəfdən, biz cavabdeh yox. Cavabdeh Fəzail Ağamalının özüdür bu işdə. Biz cavabdeh deyil. Biz jurnalistik. Bu əməli 161-ci maddə ilə bizim jurnalistin peşə fəaliyyətinə mane olma və baskı kimi qiymətləndiririk. Bizim bu maddə ilə də 6 aydan 2 ilə kimi Fəzail müəllimə iş düşür. Hüquqi şəxs olduğuna görə və yaxud da dəfələrlə ilibsə 2 dəfə iş düşür. Biz bunu başqa necə qiymətləndirə bilərik? Digər tərəfdən hakimi məhkəməni zalog qoymaq kimidir. Mən etiraf edəcəm. Bunun var bu boyda və bunu da sonra da hakimi etiraf edəcəm. Cavab deyim, mən yox, qarşı tərəf olacaq. Daha gülməli bilirsiniz nədir? Hamımız bilirik ki, deputatların maaşları 2000 manatdan biraz yuxarıdır. Orada komitə sədri falan. Adam da hüquq siyasəti üzrə intizam komitəsinin sədridir. Bu boyda bunu bilə-bilə mülkü var. Daha betəri bilirsiniz nədir? Son bir ildə bu deputatların maaşı 2 ildə 2000 manata qalxıbdır. Bu adam 26 ildə deputatdır, son illərdə 2000 manata qalxıbdır. Nə əsasla o boyda əmlakə sahib olub? Bunun açıqlamasını bir ictimaiyyətə verməlidir, yoxsa yox? Bu bizim doğal haqqımızdır. İndi hakim nə deyir? Hakim nə deyir ki, mən jurnalistləri buraxmıram, siz qalxın yuxarıda danışaq. Biz də haqlı olaraq deyirik ki, siz hakimsiz, qanunun təmsilçisi. Sənə təqdim edir ki, nəyə əsasən bizi buraxmırsınız? Biz zaten kameralar çəkir, buradayıq. Gəlmiş. Heç bir əsas olmadan. Heç bir sənə təqdim edir. Jurnalist həmkarlarımı buraxmışlar. Və burada yəni bir mənalı şəkildə bu bəri başdan qərəz kimi qiymətləndirilir ki, jurnalist həmkarlarımız içəri buraxılmır. Yəni ona başqa ad vermək, başqa don geyindirmək də lazım deyil. Yəni açıq aydın görsənir ki, bütün məhkəmə proseslərində, yəni çox məhkəmə proseslərində iştirak edirik. 10 nəfərə qədər də həmkarımızla, dostumuz içəri keçir, amma burada buraxılmır. Bu yəni bəri başdan burada nələrin olmasından xəbər verir ki, artıq bu formada prosesimiz biz başlayırıq, belə eləyəcəyik. Daha betər bir şey deyim, vətəndaşlarım bunu elə istəyərəm, bütün məhkəmələrdə bu, yəni proseslərdə belə tətbiq edirlər, qeyri-qanuni şəkildə. Vətəndaşların şəxsi əmlakını almaq, nə polisi ilə hakimlərin hüququ yoxdur, göstəriş vermək, mühafizəçi, gözünüzdən gördünüz. O şəxsi ala bilməz heç bir halda. Şəxsi əmlakı ala bilməz, telefon bizim şəxsi əmlakımızdır. Öz keçirik, çıxaracağı qərara 100% güvənirsə, ədalətlidir, çəkinmirsə, bir də bu tərəfdən yanaşaq. O halda da belə içəri keçirməsinə yasaq verə bilməz. O artıq şübhə yaradır. Həyatımda ilk məhkəmədir ki, hakimi Solmaz Ədilovanı qarşı tərəfin vəkili rolunda görürəm. Başqa heç nə demək istəmirəm.